Daban mahmızı daban nahiyəsində yaranan şiddətli və dözülməz ağrılardır. Və ağrılar o qədər şiddətli olur ki, insanlar hətta yuxuda belə bu ağrıdan oyanırlar. Daban mahmızının yaranma səbəbi bədənin həmin daban nahiyəsində sümüyün üzərində yeni bir sümük toxumasının osteofitin yaranmasıdır. Lakin əsas səbəbi isə əzələ qısalığı və bel fəqərələri ilə əlaqəli ola bilir. Daban mahmızının müalicəsində istifadə olunan ağrı kəsicilər və digər hormonal sintetik preparatlar müvəqqəti və fəsadlarla müşahidə olunan bir müalicə üsuludur. Daban mahmızının müalicəsində istifadə olunan osteopatiya və proloterapiya üsulu daban mahmızının əsas yaranma səbəbini aradan qaldırır və nəticədə daban mahmızının birdəfəlik müalicəsini təmin edir.